Gel özünle apar in English means take me with you. And second part of chorus, sensiz göğmene dar, means even the sky is not wide enough for me without you. Ümumilikdə mahnının mənası bir insanın, yəni belə deyək, keçmişdən danışsaq, bir insan təklik yaşayan bir insanın axtarışda olduğu bir fikri ifadə edir. So each person can perceive in own things, own feelings about song, but I dedicate these words, these lyrics, and this song for my girlfriend, because I found my harmony in my inner voice in my life because my girlfriend, and that is her sign, finger sign, and I did my tattoo forever with love in her. Biz birlikdə Avroviziya seçimlərinə qatılmışdıq, biz ölkəmizdə və mən bir başqa komanda ilə, Fahree isə tək qatılmışdı. Belə oldu ki, qismət Fahrinin oldu, Fahree seçildi və daha sonra məni də belə deyək, öz dünyasına dəvət etdi. Və təbii ki, mən də bu istəyi geri çevirə bilməzdim, çünki məlum məsələdir ki, ölkəmizi bu böyük arenada, bu böyük səhnədə təmsil etmək mənim də uşaqlıq arzum idi və bu arzuma elə Fahree ilə birlikdə çatdıq. And I'm so proud to work with Ilkin and make featuring with him, because he is an amazing person and so talented artist, and he did an amazing part as I imagine in all music, in all song. Fahree haqqında qısaca bir şey deyəcəm. Yəni bir insan səhnəyə tək seçilirsə və başqa birini özü ilə belə deyək, özü dəvət eləyirsə, aparırsa, özünlə aparırsa, bu onun özəlliyi və gözəlliyidir. Mənim üçün də əsas insanın özəl olması və gözəl düşüncə olması, paylaşmağı, ən əsası paylaşmağı bacarmalıdır. Bəli, ən gözəl tərəfi onun paylaşmağı bacarmasıdır. Ilkin has a beautiful, so beautiful character, and he has a special calm energy, and it makes me feel relaxed and calm when I nervous, because I'm a little bit nervous person. This question is so hard because there are so many beautiful songs I like, and I have to think. Maybe Don's song from Latvia, Switzerland by Nemo, or Albania, maybe just Belgium, Before the Party is Over by Musti. But I wish good luck for everyone, and I like so many songs in this Eurovision. Mən ümumilikdə mahnının belə deyək, gedişatında çətinliyi xoşlayan biriyəm. Yəni notların çətinliyinə daha çox üstünlük verirəm. Əslində bu il doğrudan da mahnıların içində not baxımından çox asan görsənsə də, amma çətin mahnılar çoxdur. Təbii ki, öz mahnımız ilklərdə olma sırasıyla onunla bərabər mən Belçikanın mahnısını ifa edərdim. Belə deyək, folk ifaçı sayılıram ölkəmdə və məni ən çox klassik musiqi və keçmişdə bizim muğamımız və bizim klassik musiqimiz məni daha çox ilhamlandırır. Təbii ki, mən özüm də bütün dünya musiqilərinə qulaq asıram və
Elə bunu misal çəksək, məsələn mən artıq bir müddətdir muğamla roku qarışdırıb maraqlı bir tandem əmələ gətirmişəm öz ifamda, öz ölkəmdə və bu çox sevilib. Actually, I'm a meloman, and I can't say it's a particular songs or way of music because it depends on my mood, and I sing every music, every songs, every genre. But I also like mixed the old songs, old national songs, or old pop songs, old. That's why inspired by all what sounds like feelings. Bildiyiniz kimi mahnımızda bizim hamını təəccübləndirən bir muğam hissəsi var. Ola bilər ki, bizim dinləyicilərimiz muğam barəsində hal-hazırda araşdırma aparırlar və bu muğam bizə ta əcdadlarımızdan miras qalmış və bu günə qədər bizə gəlib çatan bir national folk musiqidir. Və ümumilikdə muğam dedikdə muğam hisslərin, ruhun hayqırışı, səslənməsi deməkdir. But also we have a little bit younger but old music. It's our mix pop with national vibes like Rashid Beybitov, Şevket Alekperova, and etc. Muslim Magamayev, like who mixed opera classic music with modern pop in their year. Mən folk musiqi tərəfdən desəm, bizim dahi ifaçılarımızdan var hal-hazırda. Əslində siz onu artıq bir dəfə Euroviziya səhnəsində görmüsünüz. Bəli, 2012-ci ildə Azərbaycanda keçirilən Euroviziya səhnəsində Səbinə Babayevlə Wenze Music Day musiqisinin belə deyək, arxa fonunda gələn o möhtəşəm muğam səsinin sahibi Alim Qasımov haqqında da siz araşdırma etsəz, onun hansı bir dünyaya, hansı bir böyük kosmik səsə malik olduğuna şahidlik edərsiniz. Və hal-hazırda səhnəmizdə olan peşəkar və illərdir, belə deyək, ömrünün müəyyən bir, demək olar ki, yarısından çoxunu sənətə həsr etmiş, bizim uşaqlığımızdan bəri belə deyək, Karvan qrupuna deyə bilərəm, İlqar Xəyal solisti, yəni möhtəşəm bir səsə malik bir insan, bir qrup. Əslində bir çox ifaçılarımız var, təbii ki çoxdur, amma onlardan birini də adını çəkə bilərəm, Sevda Ələkbərzadə, yəni hətta ölkəmizdən kənar, ölkəmiz hüdudlarından kənarda da sevilən bir ifaçıdır və möhtəşəm ifaçıdır. We have so many talented artists that I can advise you, but if you want to listen our Azerbaijani rock music, you have to listen Yuhu, the group calls Yuhu. So if you want to listen a jazz music and know about king of Azerbaijani jazz mixed with our national vibe, it's of course Vagif Mustafazadeh. And I want to say about and advise you the new group, young guys who singing alternative indie pop. It's a Mama Gama. They are so talented, they are so interesting, and they're from Azerbaijan. And if you want to listen other artists, just write in Spotify or Apple Music, etc. just Azerbaijan top 1000. Əslində mən ilk dəfədir qatılıram seçim turlarına və ilk dəfədən də təmsilçi oluram. Bu mən
çox sevindirir məni. Təbii ki, biz ölkə olaraq 2008-ci ildən qatılmışıq və 2008-ci ildən bəri mən izləyirdim, çox sevirdim Euroviziyanı və bu səhnədə olmağı arzu edirdim. Və bu Euroviziya mənim həyatımda, belə deyək, həm dönüş nöqtəsi olacaq, həm də ki, ömrümün axırına qədər bir xatirə olaraq bu qalacaq mənimlə. Əslində hər bir şey insanın həyat üçün xatirədir. Mənim də ən böyük xatirəm elə Euroviziya olaraq qalacaq. Bizdə bir mahnı var. Mən istəyirəm o elə xatirə haqqında bəhs eləyir. Onu mən ifa edim. Niyə çıxdıq yola biz? Qərib olub bu dəniz. Bir adadır sevgimiz. Qalanı xatirədir. Niyə çıxdıq yola biz? Qərib olub bu dəniz. Bir adadır sevgimiz. Qalanı xatirədir. Hər şey bir xatirədir. Qalanı xatirədir. Eurovision is my childhood dream, and when I was 13, I said to my friend that I just want to be a representative of Azerbaijan at Eurovision, and I want to write a song that will mix with Mugham part and with modern type of music, and that's my dream. Now I'm a representative. I wrote my song and I add the Mugham part. I'm so happy, but the first memory of Eurovision as fact, it's the call when when they say me just put on the TV and they'll show you on news, and that's a big memory because I was so happy. I can't believe before I see my photo and words like Fahree will represent Azerbaijan at Eurovision, etc. It was my memory for all my life. Poland, we love you. Thank you so much for supporting. Thank you so much for your messages, for your vote. We reading all messages in our direct in Instagram, and I see so many messages from Poland. That's so cute. That's so proudly. Thank you so much, and we will waiting for your votes on semi-final. Thank you so much. Mən ilk öncə Polşanın iştirakçısına, Polşa komandasına uğur arzu edirəm. Doğrudan da gözəl ifaçı, gözəl mahnı və gözəl səhnə quruluşu ilə bütün izləyiciləri doğrudan da diqqətini cəlb eləyə bilib. Mən inanıram ki, bu uğur gətirəcək. Və bütün izləyicilərə dəstəklərindən dolayı təşəkkür edirik. Doğrudan da bir ifaçının başqa ölkədən, başqa diyardan diqqət alması, SMS-lər alması o başqa bir hisslərdir, sevindirici hisslərdir. Sevginizdən və diqqətinizdən dolayı təşəkkür edirik. Love you, see you.